Salam, Planet Verilişinə baxırsınız. Bugünkü verilişimizdə həftə boyu ölkəmizdə və xaricdə baş verən ən son hadisələr ətrafında qonaqlarımızla birgə müzakirə açacağıq və bugünkü müzakirəmizdə Azərbaycan Respublikası Milli Məclisinin deputatı, YAP Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Sevinc Fətəliyeva, eyni zamanda Milli Məclisin deputatı, Demokratik İslahatlar Partiyasının sədri Asim Mollazadə iştirak edirlər. Hoş gəlmişsiniz Sağ ol. studiyamıza. Məlum olduğu kimi bu həftə həm dünyada, həm ölkəmizdə kifayət qədər zəngin hadisələrlə yadda qaldı. Belə ki, ölkəmizin ən milli bayramlarından olan, xalqımız üçün əziz bayramlarından olan 28 May Respublika günü keçirildi və bu münasibətlə demək olar ki, əksər dövlət başçılarının, hökumət başçılarının ölkə başçımıza Prezident İlham Əliyevə təbrik məktubları ünvanlandı və bu məktublar içərisində çox mühüm məqamlar var idi. Biz veriliş boyu bu məsələyə də toxunacağıq və eyni zamanda sözsüz ki, ölkəmizdə müxtəlif səviyyələrdə demək böyük tədbirlər keçirilib. 26-cı Neft-Qaz sərgisi keçirildi. Bu sərgidə də Azərbaycan Prezidenti Cənab İlham Əliyev iştirak edirdi və digər bu kimi vacib hadisələr ətrafında bugün müzakirə açacağıq. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 28 May Respublika günü münasibətilə rəsmi qəbulunda ölkə başçısı nitq söylədi, həmişə olduğu kimi və bu nitqində çox vacib məqamlara toxundu və bu vacib məqamlar içərisində Azərbaycanın müstəqillik tarixi, əsrin əvvəllərində əldə olunmuş demək müstəqillik tarixinin çox qısa zamanda olması və ondan sonra bu gün Azərbaycan müstəqilliyinin möhkəmlənməsi dünyada Azərbaycanın yeri və rolu haqqında kifayət qədər ətraflı, geniş nitq söylədi. Və Cənab Prezident bu çıxışında həm ölkəmizin daxili, həm də xarici siyasəti haqqında mühüm məqamlara toxundu və biz əlbəttə ki, bugünkü verilişimizdə daha çox xarici siyasət istiqamətində demək mühüm Cənab Prezidentin məqamlarına toxunacağıq. Mən istərdim ki, Sevinç xanım, Cənab Prezident bu nitqində bu qədər illər ərzində ölkəmizin keçdiyi yol, eyni zamanda Azərbaycanın müstəqilliyin yenidən bərpasından sonra ümummilli lider Heydər Əliyev 1993-cü illərə hakimiyyətə qayıdışından sonra müstəqilliyimizin daha da möhkəmləndirilməsi, Azərbaycanın dünyadakı yeri və rolunun artırılması, Azərbaycanın qonşuları ilə və bütün digər dünya ölkələri ilə münasibətləri bu məsələlərə toxundu. Mən istərdim ki, sizin Cənab Prezidentin bu istiqamətdəki fikirləri ilə bağlı, mühüm məqamlarla bağlı təhliliniz çox maraqlıdır. Buyurun. Əslində, Cənab Prezident ənənəvi olaraq 28 may günündə çıxış edərək həm keçmişimizə, həm bugünümüzə, həm gələcəyimizə nəzər saldı və təbii ki, həmişə Cənab Prezidentin bu önəmli çıxışlar bizim üçün bir xəritədir. Ona görə ki, biz həm keçmişi bugündən təhlil edərək gələcək planımızı və gələcək, belə deyək, perspektivlərimizi çox açıq şəkildə görürük. Cənab Prezident çox mühüm məsələlərə toxundu. Təbii ki, biz həm tariximizi də xatırladıq, eyni zamanda keçmiş yolumuzu da xatırlatdıq və bu gün ölkədə gedən proseslər və bu gün Azərbaycanın dünyada gedən proseslərdə hansı rol oynadığı və ümumiyyətcə qarşımızda hansı hədəflər durduğu, hansı perspektivlər durduğunu Cənab Prezident hamımıza, bütün xalqa və bütün dünyaya bir daha xatırlatdı. Və düşünürəm ki, artıq hamıya bəllidir ki, hansı proseslər ölkədə gedir, həm iqtisadi inkişaf, həm enerji təhlükəsizliyi ilə bağlı, eyni zamanda iqtisadi inkişafla bağlı layihələr, sosial layihələrin həyata keçirilməsi, sosial islahatların baş verilməsi, bunların hamısı bizim gündəlik həyatımızın tərkib hissəsidir. Və mən burada çox dayanmaq istəməzdim, çünki əsas mesaj ondan ibarət idi ki, bugün baxmayaraq ki, Azərbaycan müharibə dövrünü yaşayır, Azərbaycanın torpaqları işğal altındadır. Biz inkişaf edərək, biz mövqelərimizi möhkəmləndirərək yenə də müəyyən qüvvələrin hədəfində qalmışıq. Və bu hədəf artıq və bu mübarizə, bu müharibə cəbhə bölgəsində getmir. Bu Bəli. mübarizə artıq informasiya mühitində Tamamilə. gedir. Və düşünürəm ki, bu ilk növbədə öz xalqımıza çox gözəl mesaj oldu. Eyni zamanda bizə qarşı işləyən qüvvələrə çox gözəl mesaj oldu ki, biz düşmənimizi neylə məşğul olduğunu, hansı istiqamətdə bizə qarşı aparılan işləri bilirik və hansı məqsədlər güdüyünü də bilirik. Məqsəd təbii ki, Azərbaycanın inkişafının
qarşısını almaqdır və bu gün Azərbaycan əgər dünyada öz mühüm rolunu yerinə tutub və bu gün Azərbaycan dünyanın belə deyək aparıcı dövlətlər sırasındadır. Regionun aparıcı dövlətidir və bu mövqelər daha da güclənir. Bu təbii ki, bəzi qüvvələrə, bizi istəməyən qüvvələrə xoş gəlmir və bunun qarşısını almaq üçün məhz informasiya müharibəsinə baş verib. Lakin biz informasiya müharibəsi deyəndə düşünürəm ki, bu belə deyək, sadəcə sosial şəbəkələrdə hansısa müzakirələrin getməsi deyil. Bu hansısa Avropada ya da dünyada hansı mediada Azərbaycan haqqında bəzən mənfi məqalələrin dərc olunması deyil. Bu icebergin sadəcə bir ucudur. Yani. Icebergin özü isə böyük bir hibrid müharibəsindən gedir. Bugün dünyada ən belə deyək, populyar mübarizə növü bu hibrid müharibədir və hibrid müharibənin Azərbaycana qarşı aparılması düşünürəm ki, bugün hər bir Azərbaycanlı, Azərbaycan vətəndaşı üçün bəlli olmalıdır. Çünki biz buna cavab vermək üçün, bunun qarşısını almaq üçün səfərbər olmalıyıq və bilməliyik ki, bizə qarşı nələr, hansı işlər aparılır. Bugün informasiya mediasında, informasiya mühitində saxtalaşdırılmış faktların dərc olunması, eyni zamanda müəyyən proseslərin tamamilə fərqli bir səpkidə təhlil olunması və elə cəhdlər var ki, insanları həm ölkə daxili, həm xaricdə yanlış bir yola yönəltmək, yanlış fikirlərə yönəltmək müəyyən addımlar atılır. Lakin və bunun üsulu ilk növbədə mediyadır, sosial şəbəkələrdir və burada ən həssas təbəqə gənclərdir. Çünki gənclər həmişə tarix boyu bütün dövlətlərdə həssas təbəqə olaraq, niyə görə həssas təbəqə sayılır? Ona görə ki, onların ilk növbədə təcrübəsi yoxdur, kifayət qədər bilikləri yoxdur ki, hansı prosesləri təhlil etmək bacarığı olsun. Və burada gənclərdən istifadə edərək və bəzən müəyyən radikal müxalifətin qüvvələrindən istifadə edərək dövlətə qarşı, Azərbaycana qarşı müəyyən kampaniyalar, yəni internet vasitəsilə, sosial şəbəkə vasitəsilə müəyyən addımlar atılır. Və burada ola bilsin ki, bu iştirakçılar özləri də öz rolunu tam dərk etmir. Və bu o böyük bir oyunda, bir böyük bir müharibədə kiminsə vasitəçisi olduğunu və aləti olduğunu da dərk etmirlər. Lakin biz bunu daha geniş şəkildə bilməliyik və çox gözəl oldu ki, cənab prezident bu məsələni böyük bir önəmli tədbirdə səsləndirdi və düşünürəm ki, bu ilk növbədə həm Azərbaycan vətəndaşları üçün böyük bir mesaj oldu. Çünki biz yenə də hədəfi bilməliyik, bilməliyik ki, təhlükələr hardan gəlir və buna cavab verə bilərik. Təbii ki, buna cavabı dövlət özü verir. Çünki bugün Azərbaycanın inkişafı, Azərbaycanda aparılan işlər həmin o təhlükələrə özü bir cavabdır. Əgər dövlətin arxasında xalq durursa və dövlətin başçısı ilk növbədə və dövlət ümumiyyətcə xalqın rifahı istiqamətində işlər aparırsa, düşünürəm ki, bu ən gözəl cavabdır. Təşəkkür edirəm. Demək, Sevinç xanım, siz ətraflı şəkildə bu məsələləri təhlil etdiniz və Azim əlim, cənab prezident bildirdi ki, Azərbaycanın müstəqilliyi olduqca vacib və tarixi hadisə idi və çox təəssüflər olsun ki, 1918-ci ildə əldə olmuş bu müstəqillik çox qısa bir zaman yaşadı, 23 ay. Lakin 1991-ci ildə yenidən Azərbaycanın müstəqilliyi əldə edildi. Baxmayaraq ki, 1991-ci ildə bu müstəqillik əldə edildi. Cənab prezident də bildirdi ki, 93-cü ildə Heydər Əliyev hakimiyyətə gələnə qədər ölkəmizdə çox təlatümlü hadisələr yaşandı. Ölkəmizin xarici əlaqələrində Dağlıq Qarabağ münaqişəsində çox ağır bir böhran vəziyyət yarandı. Amma bütün bunlara baxmayaraq 1993-cü ildən ümummilli lider Heydər Əliyev hakimiyyətə qayıtdıqdan sonra ölkəmizin həm qonşuları ilə, həm dünyada digər beynəlxalq təşkilatlarla, BMT ilə və eyni zamanda Avropa Birliyi ilə, ATƏT-lə, Avropa Şurası ilə münasibətləri yarandı və bu ölkələrlə, eləcə də Azərbaycanın qonşu ölkələri ilə münasibətləri yarandı və 1994-cü ildə əsrin kontraktı imzalandı və bundan sonra isə ölkəmizdə yenidən inkişaf mərhələsi başladı və bu inkişafı isə 2003-cü ildə
demək ümumi liderin layiqli davamçısı cənab İlham Əliyev davam etdirməyə başladı və müasir Azərbaycan, müasirləşən ölkəmiz bu gün dünyada artıq söz sahibidir. Siz də beynəlxalq təşkilatlarda kifayət qədər bu gün iştirak edirsiniz, çıxışlar edirsiniz millət vəkili olaraq, eyni zamanda ölkəmizdə Demokratik İslahatlar Partiyasının rəhbəri olaraq bu proseslərdə iştirak edirsiniz. Sizin fikirləriniz də çox maraqlıdır. Buyurun. Azərbaycan xalqının ən böyük tarixi nailiyyəti bizim müstəqilliyimizdir. Və bizim bayram günümüzdə bu barədə danışan prezident çox mühüm bir məsələyə toxundu. O da bizim dəyərlərimizə. Söhbət tək müstəqillik deyil. Azərbaycan öz müstəqil dövlətini quraraq, demək olar ki, tüm dünyaya yeni bir işıq saçdı. Söhbət ondan gedir ki, Azərbaycan Türk-İslam dünyasının bir lideri oldu. Bəli. Müasir, layiq, demokratik düşüncəni ifadə elədi və bu Azərbaycan xalqının ən böyük bir dəyəridir. Və mənə elə gəlir ki, bu dəyər hər bir Azərbaycanlı dünyada birləşdirən bir dəyər olmalıdır və bununla yanaşı mən əminəm ki, İslam və Türk dünyası üçün də bu bir işıqlı yol olmalıdır. Azərbaycandan sonra ikinci dünyavi dövlət Mustafa Kemal Atatürk tərəfindən Türkiyə Cumhuriyyəti quruldu və bizi əslində Türkiyə ilə birləşdirən tək bizim qanımız, dilimiz deyil. Bizi birləşdirən dəyərlər də var və mən ümidvaram ki, gələcəkdə bu yolla gedən, bu işıqlı yolla gedən digər İslam və Türk dövlətləri də bu sistemi dünyaya Azərbaycanın bir dəyəri kimi təqdim eləməyə qadir olacaqlar. Və mən prezidentin çıxışında bir məsələni Sevinç xanım da buna toxundu. Xüsusi qeyd etmək istərdim. Söhbət informasiya müharibəsindən gedir. Bəli, bizim müstəqilliyimiz məhz Azərbaycanlı və onun dəyərlərini istəməyən qüvvələrə qarşı çox ciddi bir hədəfə çevrilir. Və Azərbaycana qarşı aparılan informasiya müharibəsi məhz müstəqil Azərbaycan dövlətini məhv etmək, Azərbaycan xalqını və onun dəyərlərini dünyanın gözündən salmaq və Azərbaycanı çox ciddi zəiflətmək. Bugün Azərbaycana qarşı aparılan müharibə sadəcə səngərlərdə olan müharibə deyil. Azərbaycan öz silahlı qüvvələrini gücləndirə bildi. Azərbaycan bugün müasir səviyyədə silahlı qüvvələrə malikdir. Yetərincə müasir silahlarla da təmin olunan bizim ordumuz var. Onun üçün daha çox bizə qarşı müharibə məhz görünməyən bir sistemdə gedir və əslində son illər yeni bu hibrid müharibələrdən söhbət gedirsə, bu informasiya müharibəsi bəlkə səngərdə olan müharibədən daha təhlükəlidir. Onun üçün mən prezidentin bu sözlərini əslində bir səfərbərlik üçün çağırış kimi qiymətləndirirəm. Biz bütün qüvvələri səfərbər eləməliyik. Azərbaycan xalqı öz istedadını bu istiqamətdə də ifadə eləməlidir. Çünki biz qələbəni ancaq səngərdə qazanmamalıyıq. Biz bu qələbəni bütün dünyada qazanmalıyıq ki, və bunun bir üslubu var. Biz təbii ki, yalan, iftira, böhtana qarşı öz sözlərimizi deməliyik. Onunla yanaşı, ən əsas üsul Azərbaycan dəyərlərini dünyaya çatdırmaq. Hər bir imkandan istifadə eləyərək bu istiqamətdə Azərbaycan dövləti sonralar çox müasir üsullardan istifadə edir. Mən bir neçə beynəlxalq tədbirləri qeyd etmək istərdim. Həm mədəniyyət sahəsində, həm idman sahəsində. Çünki bilirsiniz, bu beynəlxalq idman yarışları ancaq yarış və idman naminə deyil, biz Azərbaycanı dünyaya tanıdırıq. Biz Azərbaycan xalqının dəyərlərini dünyaya nümayiş etdirərək, əslində bu informasiya müharibəsində bizə qarşı istifadə olunan yalanları, böhtanları tam darmadağın etməyə qadirik. Bunu bilən, açıq mən bu sözdən qorxmuram, bunu bilən düşmən bizə qarşı daha hiləgər üsullardan istifadə edir. Açıq etiraf eləməliyik ki, bizə qarşı çox ciddi və nifrətlə yaşayan bir düşmənlər var.
Onlar bilirsiniz coğrafi nöqteyi nəzərdən də onları hansısa bir tək ölkədə məhdudlaşdıra bilmərik. Çünki bu bir dünya şəbəkəsidir. Bu dünya şəbəkəsi dünyanın inkişaf eləmiş ölkələrinin hamısında var. Müasir informasiya texnologiyalarını istifadə edirlər. Pullardan istifadə edərək özlər üçün muzlu işləyən bu şəbəkənin çox fəal bir peşəkarlarını Azərbaycana qarşı bu müharibədə istifadə edirlər. Onun üçün biz prezidentin bu mesajından çox ciddi bir səfərbərlik çağırışı kimi qəbul eləməliyik və müharibənin birinci səngərdə müharibəni diplomatik müstəvidə və həmin o informasiya müharibəsində Azərbaycan hələlik bu istiqamətdə yetərincə müqavimət göstərə bilməmişik. Bizim bəlkə bir bütün türklərə məxsus olan bir qüsurumuz var. Öz daxilimizdə, öz içimizdə danışırıq, bir-birimizlə bölüşürük, dərdləşirik, lakin həqiqətləri dünyaya çıxartmağa yetərincə biz böyük şeylərə nail ola bilməmişik. Mən burada bir məqamla razılaşa bilmərəm, çünki düşünürəm ki, əgər biz informasiya müharibəsindən deyiriksə, Azərbaycanın təbliği artıq bizim həmin o informasiya müharibəsinə cavab vermək deməkdir. Təbliğat isə bir neçə istiqamətdə gedir. Düşünürəm ki, Azərbaycan üçün ən önəmli məsələ Dağlıq Qarabağın işğalıdır və bu istiqamətdə və orada işğal zamanı hansı proseslər baş verir. Xocalı Ədalət Kampaniyası, bugün bütün dünyaya dayanır, Leyla xanım, Heydər Əliyev fondunun rəhbərliyi ilə aparılan bütün dünyada onunla nəticələnir ki, bugün Xocalı soyqırımını tanıyan dövlətlərin sayı getdikcə artdı. Bu həm Amerikadır, həm Avropadır, həm Cənubi Amerikadır və s. Bundan başqa, bugün Dağlıq Qarabağla bağlı, işğalla bağlı müxtəlif dövlətlərin parlamentləri və beynəlxalq təşkilatlar müvafiq qətnamələr, qərarlar qəbul edir və təbii ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyan və Ermənistanın da Azərbaycan torpaqlarını işğaldan azad edən tələbini əks etdirən qətnamələrdir. Düşünürəm ki, bu həmin Azərbaycan həqiqətlərin təbliğatın bir nəticəsidir. Eyni zamanda Asim müəllim dəyərlərdən danışdı. Azərbaycan bugün onunla fərqlənir ki, digər dövlətlərdən ki, biz inkişaf edərək öz dəyərlərimizi, öz tariximizi unutmuruq və öz dəyərlərimizə sadiq olduğumuzu, öz tariximizə sadiq olduğumuzu hər bir aparılan fəaliyyətdə bunu əks etdiririk. Və bugün Azərbaycan həm mədəniyyətini dünyada tanıdır, həm elmi potensialını dünyada tanınır, həm siyasi mövqeyi ilə dünyada çıxış eləyir və düşünürəm ki, burada ilk növbədə Azərbaycanda gedən, baş verən proseslər və Azərbaycanda təşkil olunan müxtəlif beynəlxalq tədbirlər, bu həm konfranslardır, misal üçün mədəniyyətlər arası forumun Azərbaycanda keçirilməsi, sivilizasiyalar arası forumu. Bu artıq ənənəvi olaraq bu tədbir Azərbaycanda keçirilir və bu BMT-nin hesabatında artıq öz əksini tapır və düşünürəm ki, bu bizim hansı dəyərlərə sadiq olduğumuzu, hansı dəyərlərlə yaşadığımızın ən varis nümunəsidir. Bu da təbliğatın bir növüdür. Tamamilə elədir Sevinç xanım. Əlbəttə biz bu tədbirləri saysaq kifayət qədər vaxt lazımdır. Ölkəmiz bu günləri demək olar ki, bir çox məsələlərə, hətta dünyanı narahat edən təhlükəsizlik məsələlərinə ev sahibliyi edən bir ölkəyə çevrilib, onları müzakirə edən bir ölkəyə çevrilib. Və bu arada Asim müəllim, fikrinizin davamı olaraq vacib məqamlardan biri ondan ibarət idi ki, çoxsaylı ölkə başçılarının bu dəfə də Azərbaycanın müstəqilliyi ilə bağlı təbrik məktubları daxil oldu və bu məktubların içərisində həm Azərbaycanın qonşuları, böyük dövlətlər, beynəlxalq təşkilatların rəhbərləri, ölkə başçımız cənab İlham Əliyevə təbrik məktubları ünvanladılar və bunların içərisində Amerika Birləşmiş Ştatlarının demək ki, prezidenti Donald Trump'ın da iki dəfə məktubu oldu, 24-də və 28-də. Bu növbəti dəfə Amerika Birləşmiş Ştatları ilə Azərbaycanın həqiqətən də qarşılıqlı strateji, dostluq demək ki, əlaqələrinin mövcudluğunu bir daha ifadə edən məktub idi və 16 illik əlaqələrdə çox mühüm məqam idi. Mən istərdim ki, bu məsələ ilə bağlı öz fikirlərinizi. Mən icazə verirsiniz, mən sadəcə sizin sualınıza cavab verməkdən öncə Sevinç xanıma bir məsələni xatırlatmaq istərdim ki,
Türkiye'de, Anadolu'da böyle bir kelam var ki işleri Türk kimi başlamak lazımdı ama İngiliz kimi bitirmeyi lazımdı. Bizim Türklerin iş, her bir meselenin coşkuyla, enerjiyle başlamak bir hususiyetimiz var. Lakin mütemadi İngiliz kimi onu bitirme için biz peşekar seviyede ciddi iş görməliyik. Yani. Məhz dünya üzrə öz şəbəkəmizi qurmalıyıq. Peşəkar işi həyata keçirmək üçün peşəkar kadrlar bu işə cəlb olunmalıdır, hazırlanmalıdır. Çox böyük bir qarşımızda təhlükələr durur. Və bu təhlükələrlə mübarizə aparmaq üçün necə ki biz silahlı qüvvələrimizi gücləndirdik, yeni müasir silahlar aldıq. Bu informasiya müharibəsinə hazır olmaq üçün də biz peşəkar müvafiq bir ordunu hazırlamalıyıq, onu gücləndirməliyik. Siz sadaladığınız tədbirləri mən çox yüksək qiymətləndirirəm. Onlar zəruri tədbirlərdir. Həm idman sahəsində, mədəniyyət sahəsində. Biz özümüz bir neçə dəfə Amerika Birləşmiş Ştatlarında Azərbaycanın mədəni tədbirlərində iştirak eləmişdik. Amerikanın bir neçə ştatlarında dostluq qrupları, yəni müəyyən qədər Azərbaycanın Amerika ilə münasibətlərində strategiyası sadəcə olaraq Vaşinqtonla deyil, evet. Amerikanın ştatları ilə, Amerika xalqına yaxın olan müvafiq şəhərlərin içində də Azərbaycanı tanıtmaq üçün işlər aparmaqdan ibarətdir. Və sualınıza qayıdaraq, mən Amerika Prezidentinin Azərbaycan dövlət başçısına ünvanlanan məktubları bizim ölkələrimizin arasında, bəli, Amerika'da nihayet o kuvveler hakimiyete gelip ki onlar Azerbaycan'ın Amerika için çok mühim bir maraq kəsb elədiyini əks etdirir. Evet. Amerika Prezidenti Azerbaycan'ın əməkdaşlığı istiqamətində uğurlara toxundu. Azərbaycanın antiterror koalisiyasında gördüyü, yəni təhlükəsizlik sahəsində olan bizim mövcud əməkdaşlığımız vurgulandı. Azərbaycanın enerji təhlükəsizliyi ilə Amerikanın ən əsas müttəfiqlərinin enerji təhlükəsizliyi bugün Azərbaycanın əməyi nəticəsində bəli, daha da bəli. Güclənir. Və çox mən yeni bir çalar ifadə olundu. Azərbaycandakı istənilən islahatları, həyata keçirən islahatları biz dəstəkləyirik. Mən elə gəlir ki, bu bizim gələcək. Bu çox mühüm məqamdır. Bu çox mühüm məqamdır və burada mən gələcək bizim iqtisadi sahədə çox şaxəli əməkdaşlığımız üçün bir binövrə qoyuruq. Neçə mühümdə oldu? Mən xatırlatmaq istərdim ki, bundan qabaqki administrasiyanın ən üst düzey rəhbərləri 9-7-ci düzəlişin müəllifləriydi. Onlar bilavasitə Amerikada çox zəngin, güclü, peşəkar təşkilatlanmış erməni təşkilatları ilə sıx bağlı olduqlarına görə Azərbaycan dövləti heç ayaqüstü durmadığından bizə qarşı 9-7-ci düzəlişi kongresdə keçirə bildilər. Hər gün Azərbaycana fərqli, yəni gözlə baxılan erməni təbliğatına bərbər türklər erməni xalqını izolyasiyaya və ağır vəziyyətə salıb bu motivlərlə olan siyasətə bugün Amerika barəsində düşünən, Amerikanın maraqları barəsində düşünən administrasiya ilk növbədə bölgənin ən böyük potensial və sözünün üstündə hər zaman duran bir ölkəsinə baxdı. Bugün Azərbaycanın həyata keçirən strateji layihələr əslində bütün dünya üçün və həmçinin Amerika Birləşmiş Ştatları üçün böyük önəm kəsb edir. Söhbət Azərbaycanın enerji layihələrindən gedir. Azərbaycanın nəqliyyat layihələrindən gedir. Çünki bugün Azərbaycan neft gəlirlərinin müəyyən qismini məhz bu infrastruktur layihələrinə yönəltdi və Azərbaycanın infrastruktur layihələri demək olar ki, Amerika Birləşmiş Ştatları üçün Avrasiya vitəsi üçün çox önəmli layihələrdir. Bununla yanaşı, Azərbaycan öz dəyərlərinə görə, yenə də mən bu fikri təkrar edirəm ki, dünyada bilirsiniz ki, keşməkeşli çox ağır bölgələr var. Orada müharibələr gedir, orada terror üçün imkanlar var. Bunlarla mübarizəni, mən bunu dəfələrlə ifadə eləmişəm, ancaq silahlarla aparmaq mümkün deyil. Deyil, terror, tankla, təyyarə ilə qalib gəlmək olmaz. Terrorla
haqqla mübarizə məhz dəyərlər əsasında olmalıdır. Və bu dəyərlər də Azərbaycan xalqına məxsusdur. Mən bir məsələni xatırlatmaq istərdim və qürur duyuram onların. Heydər Əliyev Fondu Pakistanda qız məktəbi. Afqanistan bugün silahlı qüvvələrində, polisində çalışan xanımlar Azərbaycanda trening keçirlər. Bu bizim NATO-nun çərçivəsində öhdəliklərimizin bir qismidir. Bu öz-özlüyündə Amerika Birləşmiş Ştatlarının dövlət başçısına vadir edir ki, Azərbaycana diqqəti yetirsin. Çünki Azərbaycanın gördüyü işlər, görə biləcəyi işlər və Azərbaycan xalqının dəyərləri bugün Amerika dəyərləri ilə üst-üstə düşür bu istiqamətdə, yəni söhbət təhlükəsizlik sistemləri, yeni dünyaya baxışla bağlıdır, mədəniyyətlərin əməkdaşlığı və mədəniyyətlərin bir-biri ilə ünsiyyəti bu dəyərimizdə. Mənə elə gəlir ki, dünyada çox ciddi bir dəstək qazanmalıdır. Bilirsiniz ki, hətta bir dini konfessiyanın o biri dini konfessiyası ilə müharibə aparmağı, terror həyata keçirməyi Azərbaycanda sünnilər, şiələr bir məsciddə dua edirlər. Azərbaycanda deməli, Avropada keçirilən o bərbər əməliyyatlardan sonra yahudilər Azərbaycanda qardaşlıq və sığınacaq gördülər. Bugün Azərbaycanda bütün dinlərin bir-biri ilə münasibətləri Avropada ənənəvi olan o tolerantlıq formulası ilə deyil. Tolerantlıq nə deməkdir? Məsələn, nifrət edirəm, amma dözümlüyəm. Azərbaycanda qarşılıqlı hörmət, qarşılıqlı bir-birimizi inkişafa yönəlmiş hərəkətlər. Polşanın prezidenti Azərbaycana gəlir. Bəli, biz o məsələyə toxunacaq. Sadəcə olaraq mən burada bir məqamat oxumaq istəyirəm ki, katoliklər Rusiyada, Gürcüstanda, Ermənistanda çox ciddi müqavimətlə rastlaşaraq Azərbaycanda özləri üçün sığınacaq tapdılar. Azərbaycanda yaşadılar. Azərbaycanlı da eyni zamanda onlar daha zənginləşdirdilər. Onun üçün mənə elə gəlir ki, bu özü-özlüyündə bizim dəyərimiz barəsində dünya öyrənməyə başlayıb. Dünya bunu anlamağa başlayıb və dünya bizə yaxınlaşmağa başlayıb. Çox maraqlı fikirlər səsləndirdiniz Asim müəllim və təbii ki, indi Sevinç xanım da bu məsələyə öz münasibətini bildirəcək və bu məktubda eyni zamanda ABŞ prezidenti Azərbaycanın beynəlxalq təhlükəsizliyə verdiyi töhfələri və Cənub Qaz dəhlizi təşəbbüslərini ilə sürməklə Avropanın enerji təhlükəsizliyində oynadığı rolu xüsusi qeyd etmişdi. Bu məqamlarla bağlı da sizin fikirləriniz çox maraqlıdır, Sevinç xanım. Ümumiyyətcə, düşünürəm ki, Amerika prezidentin Azərbaycana olan diqqət və cənab prezidentdə ünvanladığı məktubların məzmunu onu nümayiş etdirir ki, Asim müəllim, bizim işlərimiz davam edir, biz hələ işin sonunda deyilik. Əgər Amerikanın prezidenti ölkədə gedən islahatları yüksək qiymətləndirir, düşünürəm ki, müxalif partiyalar da buna müsbət cavab verməlidir, müsbət rəy verməlidir. Və burada ilk növbədə təhlükəsizlikdən biz danışırıq. Bəli, bugün baxmayaraq ki, Azərbaycan Amerikadan çox böyük bir məsafədə yerləşir və lakin tamamilə razıyam Asim müəllimlə ki, bizim dəyərlərimiz eynidir. Bugün Azərbaycan terrorçuluqla mübarizədə regionda demək olar ki, ən fəal ölkələrdən biridir və nəinki regionda, ümumiyyətcə dünyada və terrorçuluqla mübarizədə, radikallaşma ilə, ekstremizmlə mübarizədə Azərbaycan böyük töhfələri var. Bu həm hərbi potensial nöqteyi nəzərdən, eyni zamanda bizim ümumiyyətcə beynəlxalq səviyyədə terrorçuluqla mübarizədə mövqeyimizlə ibarətdir və hər bir terrorçuluqla mübarizədə hansı bir təşəbbüsləri biz daim olaraq həm irəli sürürük, eyni zamanda dəstəkləyirik və düşünürəm ki, bu Amerika Birləşmiş Ştatları tərəfindən çox yüksək qiymətləndirilir. Bunun özü də məktublarda öz əksini tapır. Bəli, bugün Azərbaycan Avropanın enerji təhlükəsizliyini təmin edən dövlətdir. Və yenə də gənc bir dövlət üçün, gənc bir müstəqil dövlət üçün belə bir mühüm rolların oynaması, həm terrorçuluqla mübarizə, həm enerji potensialının artması ilə, enerji təhlükəsizliyinin təmin edilməsi ilə. Düşünürəm ki, bu ilk növbədə Amerika üçün Azərbaycan nə qədər önəmli olduğunu və regionda Azərbaycan, əgər bugün biz balanslaşmış,
və müstəqil siyasət apara biliriksə, deməli biz etimad qazana, etimada belə deyək, layiq olan bir dövlətik. Və düşünürəm ki, etimadı məhz ona görə qazanırıq ki, bu gün biz müttəfiqlərimizi həm regionda, həm dünyada müəyyən məcburiyyət, müəyyən təzyiqlər altında seçmirik. Biz yalnız və yalnız Azərbaycanın halkın rifahının artmasını öncəliklə nəzərdə tuturuq. Milli maraqların əsasında və ümumiyyətcə gələcək perspektivləri nöqteyi nəzərdən seçirik. Və düşünürəm ki, dünyada belə deyək, abuhava yaradan dövlətlər bunu təbii ki, həm görür, həm və anlayır və bu yenə də Azərbaycanı etimadlı müttəfiq kimi qəbul etməyə onlara imkan yaradır. Və Seyir Xan, bu arada mən istərdim ki, digər vacib hadisələr də baş verib bu həftə. Ona da biz demək vaxt ayıraq. Çox mühüm məqamlardan biri ölkəmizdə növbəti futbol bayramı idi, idman bayramı idi və baxmayaraq ki, ölkəmizə qarşı bu final maçı ərəfəsində növbəti dəfə ölkəmizi gözü götürməyən erməni lobbisinin təsiri altında olanlar qarayaxma kampaniyası apardılar. Amma sonunda Azərbaycan necə ki, birinci Avropa oyunlarına ev sahibliyi etdi, yüksək səviyyədə və tarixdə iz bıraxdı və eyni zamanda 4-cü İslam həmrəyliyi oyunlarına ev sahibliyi etdi ölkəmiz və Avroviziya mahnı müsahibəsini ölkəmizə gətirdi, Formula 1-i və s. Eyni zamanda bir futbol maçı üçün bu qədər ajataj, bu qədər xaricdən idarə olunma formasında ölkəmizə qarşı kampaniyanın sonunda, amma bu yüksək səviyyədə final maçı oldu və demək olar ki, çox sakit bir şəraitdə keçən final maçında haqq ədalət öz yerini tapdı və növbəti dəfə ölkəmiz idman sahəsində və mən deyərdim ki, bu beynəlxalq bir uğur idi, demək öz imzasını qoydu. Mən istərdim ki, bu məsələlərə də öz münasibətimizi bildirək. Bəli, tamamilə doğrudur. Azərbaycan bugünlərdə dünyaya böyük bir idman bayramı bəxş elədi və düşünürəm ki, bu dəfə yəni biz artıq alışmışıq ki, Azərbaycana qarşı müəyyən mötəbər tədbirlər ərəfəsində Azərbaycanda həm təzyiqlər, həm ümumiyyətcə qeyri-real bir iddialar ortaya çıxır və Azərbaycana qarşı hansısa bəyanatlar verilir. Və düşünürəm ki, bu dəfəki Azərbaycana qarşı bu kampaniyada ən gülünc, belə deyək, aspekt ortaya çıxdı. Azərbaycanda təhlükəsinin kifayət qədər təmin olunmaması. Və ümumiyyətcə, əgər burada bu yarışmanın, bu maçın keçirilməsi üçün uyğun yer olmazdı. Niyə görə UEFA ümumiyyətcə Bakının həmin o seçimlərdə iştirak etməyə imkan verir? Əgər Azərbaycan Bakı orada iştirak eləyir və seçkilərdə qalib gəlir, düşünürəm ki, bu artıq bütün bu iradları, bütün bu təhlillərə son qoymalıdır. Lakin yenə də Azərbaycanda nə qədər təhlükə təmin olunu mövzusu, yenə də deyirəm, çox gülüncdür. Ona görə ki, biz dəfələrlə belə tədbirləri keçmişdik və növbəti dəfə, bu dəfə biz bütün dünyaya nümayiş etdirdik ki, Azərbaycan həm siyasəti idmandan, mədəniyyətdən ayıra bilir. Və düşünürəm ki, burada idmanı siyasətləşdirmək cəhdləri və ümumiyyətcə tamamilə başqa cür interpretasiya olunması bu mövzunun təbii ki, qəbul edilməzdir. Burada Ermənistan oyunçusunun bəyanatı da çox gülünc səslənirdi. Ona görə ki, dəfələrlə həm Ermənistan əsilli idmançılar Azərbaycana gəlmişdi, müxtəlif dövlətlərin vətəndaşları olan, həm Ermənistan vətəndaşları olan siyasətçilər Azərbaycana gəlib və heç vaxt heç kim hansısa bir problemlə burada rastlaşmayıb. Biz hamımız çox gözəl hatırlayırıq ki, Avropa oyunlarında erməni əsilli oyunçu qalib gələrək, cənab prezident şəxsən onu mükafatlandırdı. Yeah. Və baxmayaraq ki, auditoriya o zaman bir qədər etiraz bildirirdi, cənab prezident auditoriyanı sakitləşdirərək mükafatını təqdim elədi. Bu, humanizmin necə deyirlər, sivil mövqeyin nümayiş etdirilməsinin varis nümunəsi deyilmi? Və yenə də Mixtarən mən qayıtmaq istərdim. Burada yenə iki nöqtəyi nəzərdən bu məsələyə yanaşmaq lazımdır. Düşünürəm ki, ilk növbədə Azərbaycana qarşı kampaniya və ikinci ən sadə, ən primitiv bir mövqeydir. Mixtarən artıq biraz idman sahəsinə keçək. Mixtarənin artıq bu karyerasının sonu hesab olunur və bu arsenalda kifayət qədər yaxşı nəticələr vermədiyi bir idmançıya çevrilir. Nəinki vaxtıyla Varusiyada və digər klublarda daha yaxşı nəticələr verirdi. Və bu, düşünürəm ki, Bakıda keçirilən bu UEFA Avroliqanın keçirilməsi bunun üçün bir PR addımı idi.
özünü daha da reklam etmək dünyada, özünə diqqəti cəlb eləmək və ola bilsin ki, Ersinanla müqaviləni davam etdirmək məqsədi ilə həmin bu ajataş yaradılıb. Və ondan sonra yəni bu yarışın keçirilməsindən sonra Paşinyanın Mixtaryana zəng etməsi və ona dəstək bildirməsi bir mənalı olaraq həmin məsələnin siyasi angajman olmasını nümayiş etdirdi. Əgər bu siyasətləşmək məqsədi ilə aparılmırdı, niyə görə dövlət başçısı, baş nazir həmin o idmançıya zəng eləyir və hansı rasizmdən danışa bilər? Ümumiyyətcə, əgər biz münaqişədən də danışırıqsa, ATƏT-in Minsk qrupun bəyanatlarından birində deyilir ki, xalqların sülhə hazırlanması olmalıdır. Və biz hansı sülhdən ümumiyyətcə söhbət gedə bilər, əgər ölkə başçısı, baş nazir Paşinyan Azərbaycanda rasizmlə danışır. Azərbaycanda ümumiyyətcə, Azərbaycanla bağlı ümumiyyətcə real olmayan faktları ortaya qoyur və Azərbaycana qarşı çıxış eləyən idmançıya dəstək olur. Düşünürəm ki, burada ilk növbədə Ermənistan xalqın sülhə hazır olmadığını nümayiş etdirilməsidir. Təşəkkür edirəm, Sevinç xan. Sözsüz ki, bu arada Asim müəllim, əsas məqamlardan biri ondan ibarət idi ki, futbol maçından sonra aydın oldu ki yox, əsas məsələ ondan ibarətdir ki düşmən hər bir fürsətdən istifadə edərək Azərbaycana zərbə endirməyə çalışır. Mkhitaryan sadəcə futbolist deyil. Mkhitaryan uzun illərdir o dəfələrlə Qarabağa gedib, Qarabağdakı cinayətkar rejimə pul aparıb. Belə məlumatlar var ki Avropada fəaliyyət göstərən erməni təşkilatlarına da öz böyük futbolist kimi gəlirlərdən Mkhitaryan vəsait verir. Mkhitaryan əslində özünü ifşa elədi. O futbolist deyil, bir vasitə məhz orta təfəkkür millətçi fəaliyyəti ilə məşğul olur. Və burada çox gülünc məqam ondan ibarətdir ki, Sevinç xanım Paşinyanın zənginə toxundu. Paşinyanın zəngi əslində qorxu ifadəsidir. Çünki Paşinyan cinayətkar Qarabağ klanından çox qorxur. Baxın, amını kimləri ki həbs eləmişdilər, buraxmağa məcbur oldular, cinayət işləri kapanmağa başladı, Bako Sarkisyanla Sarkisyan məhkəməyə gedib, deməli, Koçaryanı azad ediblər. Bu çox təhlükəli proseslərdir. Paşinyan da qorxaraq, məhz Mkhitaryan amilindən istifadə edir. Mən də varam bu siyasətdə, mən də bunlardan daha çox radikal ola bilərəm və bu məqamları sadəcə olaraq biz dünyaya çatdırmalıyıq. Bir məsələni demək istərdim, diqqətinizdə çatdırım ki, bu Azərbaycana qarşı futbol oyunu ilə bağlı təbliğatı aparan qəzetlər kimə məxsusdur? Onu ciddi araşdırsanız, görərsiniz ki, bu proseslərin arxasında hansı böyük qüvvə durur. Bəli, təşəkkür edirəm, demək bir daha Asim müəllim və həftənin ən mühüm hadisələri içərisində ölkəmizdə 26-cı neft-qaz sərgisinin keçirilməsi idi və mən istərdim ki, Asim müəllim, elə siz bu məsələyə ilkin olaraq sonra Sevinç xanım münasibət bildirək, çünki 26-cı artıq neft-qaz sərgisi 1994-cü ildən başlayaraq çox böyük mühüm hadisə idi və bu 30-a yaxın demək dövlət və eyni zamanda 300-dən artıq burada şirkət iştirak edirdi. Cənab Prezident İlham Əliyevin nitqi burada dinlənildi və Donald Trump'ın məktubu oldu bundan bağlı. Çox mühüm hadisə idi əslində və Azərbaycan böyük enerji ölkəsidir və bunun davamı olaraq Polşa Prezidenti Azərbaycana gəldi və Azərbaycan Prezidenti və Polşa arasında demək çox demək hal-hazır ki vəziyyətdə yüksək səviyyədə əlaqələr var və bundan öncə cənab prezident 2 il öncə Polşaya səfər etmişdi. Bugün isə demək Polşa prezidenti Azərbaycana səfər etdi. Ümumiyyətlə Azərbaycan Avropa münasibətləri, Polşa Azərbaycan münasibətləri və eyni zamanda neft-qaz sərgisi. Buyurun. Enerji mən toxunmaq istəyirəm. Əsrin kontraktı imzalananda belə bir fikir var idi ki, təqribən 2010-cu, 12-ci il üçün Azərbaycanda neft amili tam azalacaq və Azərbaycan artıq enerji sistemləri formalaşmağında rolu azalacaq. Görürsünüz ki, bunun əksini biz müşahidə edirik. Bugün Azərbaycan öz neft və qaz layihələri ilə Avropanın enerji təhlükəsizliyində əsas rol oynayır. Bununla yanaşır. Azərbaycan Orta Asiyanın
enerjisini dünyaya getirmek için müvafık bir sisteme maliktir. Bu da çok müsbet bir haldir. Ve hemen öyle gelir ki nöbeti uğurlu Azerbaycan'da enenevi neft-gaz sergisi hamının dikkatini bu amillere cəlbirlədi. Azerbaycan enerji ölkəsi kimi 21. əsrdə də büyük bir rol oynayacak. Azerbaycan'ın yarattığı enerji sistemi bütün dünyaya hizmet eder ve biz bu sistemde kimler nesi rəqib deyilik. Yani. Biz aslında bu sistemde kimlerse destek verebilerek Azerbaycan'la hayata, Azerbaycan'ın hayata geçirdiği bütün layihelerde Orta Asya, Rusya, İsrail, bir sıra ülkeler bizimle yanaşı bu proseslerde iştirak edebilirler. Ben bir daha siz toxunduğunuz Porsche ile bağlı bir fikri ifade etmek istedim ki, bir neçə il bundan qabaq bizde Bibeybet'de çok meşhur Polak injineri dünya neft tarihinde birinci demiyorlar ki işi qurmuş injiner Potocki heykel uzattı. Dünən prezidentimizle Polşa prezidenti Bakı'da güzel binaları inşa eden Polşa arhitektorlarının hatıra lövhəsini açtılar. Azerbaycan bununla bir meseleni nümayiş ettirdi ki, biz Azerbaycan medeniyetinin, Azerbaycan enerjisinin, Azerbaycan'da her bir şeyin inkişafına tövbe vermiş bütün halklara, halkların nümayəndələrinə büyük hürmetle yanaşırıq ve onları unutmuruq. Azerbaycan halkı, mən bir meseleni xüsusi təkrarlamak istedim ki, 20. əsrin en büyük bir şahsiyyatının biri, İyon Pavel II, Roma Papası Bakıya gələndə Bakıya hediye etdi Katolik kilisə. Azerbaycan'da dünən Porsche prezidenti bu Katolik kilisəni ziyaret elədi. Rusya'da, Gürcistan'da, Ermənistan'da Katoliklerin belə imkanları yoxdur. Ama Azerbaycan'da var. Mən ümid varam ki, məhz Polşa Azerbaycan'ın sesi olabilir Avropa Birliği'nde. Azerbaycan'a karşı haksız kampanyada Porsche da bize destek verebilir ve Porsche da Azerbaycan'ın değerlerinin ne kadar Avropa için önemli olduğunu ifade edebilir ve bu devlet başçısının, Polşa devlet başçısının Bakı'ya seferini Azerbaycan'ın bugün hem merkezi şimali Avrupa'nın enerji tehlikesizliği için büyük bir amil olduğunu, Azerbaycan'ın öz enenelerine sadık olmağına göre de Polşa Azerbaycan'la bugün çok şaheli emektaşlık etmek istiyor. Polşa Azerbaycan'la siyasi tehlikesizliği, ticaret sahasında, enerji sahasında emektaşlığa hazır değil. Azerbaycan medeniyeti tedris olunur. Polşa'da bu cür bir növ bunu Amerika enerjileriyle yumuşak güç adlandırılır. Azerbaycan bu yumuşak gücden geniş istifade. Teşekkür ederim Asım Hanım. Ve sözsüz ki Sevinç Hanım, bu arada qeyd etməliyik ki, Polşa Azerbaycan münasibetlerinden danışarken Polşa Prezidenti Andrei Duda elə öz beyanatında da mətbuat konferansında illər öncə Lev Kaçinski'nin Azerbaycan'a səfəri ve bu münasibetler, ümumiyyətlə Polşa-Azerbaycan münasibetleri, Cənab Prezident İlham Əliyevin Polşaya səfəri ve eyni zamanda bunun demək əsasında da bugün en mühüm məqamlardan biri Biznes Forumun, Polşa iş adamları ile Azerbaycan iş adamlarının, ticaret adamlarının arasında keçirilən Biznes Forum çok mühüm bir hadisə idi ve təbii ki 26. Neft-Qaz sərgisində Cənab Prezidentin demək İlham Əliyevin səsləndirdiyi fikirlər də çok mühüm məqamlar idi. Mən istərdim ki siz də verilişimizin sonunda bu məsələ öz münasibətinizi bildirirsiniz. Buyurun. Ümumiyyətcə biz neft və qaz sərgisindən başlayaq. Əgər bu ənənəvi olaraq Azərbaycanda keçirilir və o qədər ölkəni və o qədər şirkətləri Azərbaycanda birləşdirir, düşünürəm ki bu yenə də Azərbaycanın enerji sahəsində hansı rol oynadığını və hər bir təmsil olunduğu və olmadığı dövlətlər üçün Azərbaycanın enerji tarixinə böyük bir hərflərlə adının yazılmağını nümayiş etdirir. Və burada təbii ki, Cənab Prezidentin həmin sərgidə iştirakı və onun çıxışı onu nümayiş etdirir ki, bugün həm dövlətimiz üçün,
həmin əməkdaşlıq, həm dövlətlər arası, həm şirkətlərlə əməkdaşlıq çox önəmlidir. Və biz bu əməkdaşlığı davam etdirmək istəyirik. Biz enerji resurslarımızdan həm müttəfiq dövlətlər üçün, eyni zamanda Azərbaycan xalqının rifahının artması istiqamətində faydalanmağı niyyətindəyik. Və yenə də Azərbaycan enerji potensialı nə qədər güclü olması, həm siyasi nöqteyi nəzərdən, həm təbii ki, resurslar nöqteyi nəzərdən. Polşa prezidentinin Azərbaycana səfəri. Dünən bir sıra görüşlər keçirildi, həm biznes forum siz qeyd elədiniz və düşünürəm ki, bu ilk növbədə həm görüşlərin məzmunu, həm görüşlərin geniş şəkildə təşkil olunması onu nümayiş etdirir ki, bugün Polşa Avropa İttifaqının ən fəal üzvlərindən biridir. Və əgər Avropa İttifaqı üzv dövləti Azərbaycana belə maraq doğurur və Azərbaycanla bir sıra sahələr üzrə sazişlər imzalayır və əməkdaşlığın genişlənməsi haqqında düşünür və müraciətlər edir, düşünürəm ki, bu ilk növbədə Avropa İttifaqının ümumilikdə Azərbaycana olan marağın nümayiş etdirilməsidir. Və burada müxtəlif sahələr əhatə olundu. Bəli, Polşanın prezidenti öz çıxışında bizim əlaqələrimizin tarixinə də nəzər saldı. Bu, onu göstərir ki, bizim əlaqələrimiz getdikcə möhkəmləndirilir və qarşıda müxtəlif sahələrdə əməkdaşlıq durur. Və bu, yenə də onu göstərir ki, bugün Azərbaycanın beynəlxalq əlaqələri inkişaf edir və mövcud əlaqələri genişləndirməkdə biz təbii ki yeni əlaqələr də qururuq, amma mövcud əlaqələri heç də unutmuruq, daha dərinləşdiririk, daha genişləndiririk və möhkəmləndiririk. Təşəkkür edirəm maraqlı müzakirədə iştirakınıza görə. Hörmətli tamaşaçılar, beləliklə də biz bugün qonaqlarımızla birlikdə dünyada və ölkəmizdə baş verən ən son hadisələr ətrafında müzakirə apardıq. Bugünkü müzakirəmizdə iştirakinizə görə sizə bir daha dərin təşəkkürümüzü bildiririk. Sağ olun, növbəti görüşədək. Sağ olun.